Son dəqiqə. Zəngəzurda Qızılcıq istiqamətində döyüşlər gedir. Çox sayda yaralılar var, hazırda Sünik vilayətinin Qızılcıq kəndi istiqamətində döyüşlər gedir. Güninfo az xəbər verir ki, bu barədə erməni kivləri məlumat yayıb. Bildirilir ki, təxminən yarım saat əvvəl döyüş başlayıb. Erməni tərəfdən çox sayda itkilərin olduğu bildirilir. Güninfo az bildirir ki, Ermənistan Müdafiə Nazirliyi Azərbaycan Silahlı Qüvvələrinin Zəngəzur mahalında irəlilədiyini də rəsmən təsdiq edib. Bildirək ki, bu haqda məlumatı Armeniya Sputnik AM saytı rəsmi mənbələri istinadən yaydığını yazıb. Ehtiyatda olan minlərlə hərbçi döyüşə göndərildi, Həmasın 150 mövqeyinə 80 qırıcı zərbələr endirdi. Çox sayda ölən var, İsrail ordusunun baş qərargahı bildirib ki, Qəzza sektorunda radikalların bütün tunelləri məhv edilməyincə hərbi əməliyyat davam etdiriləcək. AS Avropa Birliyi Fomun məlumatına görə bu barədə Qaliyə Saxal Radiosu Twitterdə bildirib. Biz hərbi kampaniyanı zərurət olduğu qədər genişləndirməyə hazırıq. Biz zərbələr endirməyə davam edəcəyik və heç bir tuneli bütöv qoymayacağı xəbərdə deyilir. Mayın 11-də axşam Fələstin anklavının sərhədlərində son illər ərzində ən böyük eskalasiya başlanıb. Çərşənbə axşamı səhər İsrailin müdafiə ordusu bildirib ki, ölkə ərazisinə Qəzza sektorundan 200-dən çox raket buraxılıb. Buna cavab olaraq İsrail hərbçiləri cavab zərbəsi endiriblər. Qeyd edək ki, İsrail Müdafiə Qüvvələri Həmas qruplaşmasının Qəzza zolağında 250 mövqeyini eyni anda 80 qırıcı təyyarədən zərbə endirib. Bu arada İsrail müxtəlif hərbi bölmələrin gücləndirilməsi üçün ehtiyatda olan 5000 nəfəri orduya çağırıb. İsrail hərbi hava qüvvələrinin hava zərbələri nəticəsində 32 nəfər həlak olub. Onlardan 10 uşaqlardır. Zərbələr nəticəsində daha 220 nəfər yaralanıb. İsrail tərəfdən bir nəfər ölüb, daha 8 nəfər yaralanıb. Müharibə alovlandı. İran ordusunun könüllüləri Fələstində döyüşə girdi. Fars raketləri Təl-Əvivi yanğının yerinə çevirdi. İran ordusunun könüllüləri Fələstin döyüşçülərinə dəstəyə gedib. Həməslə İsrailə qarşı birləşən İran Təl-Əvivə artilleriya və raket zərbələri endirib. Güninfo azın xəbərinə görə bu barədə xarici media və sosial şəbəkələrdə məlumat yayılıb. Əl-Cəzirə kanalının məlumatına görə 85 tipli raketləri İsrailə qarşı işə salınıb. Bildirilib ki, Həmasın hərbi qanadı olan İzzəddin Əl-Qəssam briqadaları Təl-Əvivə hədəf alan hücumlarda ilk dəfə 85 tipli İran raketlərindən istifadə edib. Qəzza zolağından atılan 200-ə yaxın raketin Təl-Əvivə və ətraf ərazilərdə böyük dağıntılar törədib. Həmasın hərbi qanadı olan İzzəddin Əl-Qəssam briqadaları və könüllü İran cihad döyüşçüləri paytaxt Təl-Əvivdə yaşayan dinc əhalini ağır raket zərbələrinə məruz qoyduğu və çox sayda İsrailli uşaqların öldürüldüyü yayılan məlumatlarda yer alıb. Qeyd edək ki, 85 tipli raketlərin Təl-Əviv hərbi arsenalına aid olduğu iddia edilən fotolarda sosial mediada paylaşılıb. Həmçinin Reuters və Associated Press də Təl-Əvivə hədəf alan İran raketlərin fotolarını yayımlayıb. Türkiyədən möhtəşəm iftira. Xüsusi təyinatlıların yeni silahı uçan snayperlər dünyanı təşvişə saldı. Türkiyənin silah istehsalçıları zirehli transportörün üstündən havaya buraxılan və elə həmin transportördan da idarə edilən silahlı dronu nümayiş etdirib. Bu, Türkiyənin dronlar sayəsində hökmdarlığa can atmasında sonuncu addımlardan biridir. Güninfo az Forbes jurnalının Türkiyə hərbi sənayesinin işləyib hazırladığı songər silahlı dronu barədə məqalə dərc edib. Nəşir yazır ki, Türkiyənin Bayraktar tipiki döyüş pilotsuz təyyarəsi Ermənistan-Azərbaycan müharibəsində qalibdir və habelə Suriyada Rusiyanın hava hücumundan müdafiə sisteminin öhdəsindən gəlib. Kiçik ölçülü Kargo kamikadze dronu özünü Liviyada yaxşı göstərib. Bu ilin əvvəllərində ictimaiyyətə təqdim edilmiş songər silahlı dronu isə sürətlə yeni tip təhdidi çevrilməkdədir. Belə ki, pulemyot kimi piyada silahı ilə silahlanmış yeni tip multikopter uçan snayper də hesab edilir. Asisquad elektronika firması tərəfindən istehsal edilən songər dronu artıq Türkiyə xüsusi təyinatlılarının silahlanmasına daxil edilib. Bu dronu işləyib hazırlayanlar bildirirlər ki, dronun təchiz edildiyi pulemyotun hədəfi dəqiq vurması lazer nişangahın və digər əlavə təkmilləşdirmələrin köməyi ilə təmin edilib. Əvvəlcə songər 5.56 mm-lik yüngül pulemyotla təchiz edilmişdir. 2019-cu ildə isə istehsalçılar bildirdilər ki, songər artıq 400 metr məsafədən hədəfi dəqiq vura bilir. Habelə Asisquad silahlı dronun daha bir sıra təkmilləşdirmələrini elan edib. Bildirib ki, pulemyotun əvəzinə songər 40 mm-lik Aktas AK-40 avtomatik qumbaratanı ilə təchiz oluna bilər. Daha iri çaplı silah imkan verəcək ki, songər daha iri hədəfləri, o cümlədən yüngül zirehli transportörları hədəf alsın. Qumbaratanın atəş effektivliyi 400 metrdir. O zirehdələn piyadalar əleyhinə və digər tipli qumbaralar atır. Habelə bu silah imkan verəcək ki, songər hədəfdən daha uzaqdan zərbə endirə bilsin. Nəticədə onun aşkarlanması, səsinin eşidilməsi, müşahidəsi və vurulması da çətinləşəcək. Son dəqiqə.
Nazirlik şad xəbəri açıqladı. Sabahdan etibarən pulsuz. Sabah mayın 13-də Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən şəhid ailələrinə və vətən müharibəsi əlillərinə mənzillər təqdim ediləcək. Oxu24.com-un xəbərinə görə mənzillərin təqdim etmə mərasimi Suraxan rayonunun Ramana qəsəbəsində başlayacaq. Qeyd edək ki, Prezident İlham Əliyevin 25 yanvar 2021-ci il tarixli sərəncamı ilə 2021-2025-ci illərdə şəhid ailələrinə və Qarabağ müharibəsi əlillərinə 11.000 o cümlədən 2021-ci ildə 3.000-ədək mənzil və fərdi ev veriləcək. Bugün verilən mənzillər də daxil olmaqla 2021-ci ilin planı üzrə artıq 370 mənzil şəhid ailələri və Qarabağ müharibəsi əlillərinə müharibə əlillərinə bərabər tutulan vətəndaşlara verilib. Ümumilikdə indiyədək həmin kateqoriyadan olanlara 9570 mənzil və fərdi ev verilib. Son dəqiqə, Putin təcili göstəriş verdi bugün. Rusiya Prezidenti Vladimir Putin bugün Kazan şəhərindəki məktəbdə baş vermiş atışma ilə bağlı göstəriş verib. Assabah.com xəbər verir ki, Kazandakı terror hadisəsindən sonra Rusiya Prezidenti Vladimir Putin Milli Qvardiyanın başçısı Viktor Zolotova silahların mülki dövriyyəsi ilə bağlı yeni bir tənzimləmə hazırlanması barədə təlimat verib. Fakt budur ki, bəzən avtomat kimi atıcı silah növləri bəzi ölkələrdə off silahı kimi qeydə alınır və s. Bununla bağlı təcili olaraq Rusiya Qvardiyası tənzimləmə proqramı hazırlamalıdır, Kremlin mətbuat katibi Dmitri Peskov deyib. Putin həmçinin terror qurbanlarının ailələrinə başsağlığı verib və yaralılara lazımi bütün köməyi göstərməyi əmr edib. Qeyd edək ki, bununla bağlı Federasiyada matəm günü elan edilib. Rusiyadan Laçın dəhlizi ilə bağlı açıqlama Laçın dəhlizində patrol xidməti Qarabağdakı Rusiya sülh məramlı kontingentinin hərbi polis bölməsi tərəfindən aparılıb. Bu barədə Rusiya Müdafiə Nazirliyinin mətbuat xidmətinin məlumatında bildirilib. Qeyd olunur ki, Rusiya sülh məramları atəşkəsi əməl olunmasına nəzarət və nəqliyyatın təhlükəsizliyinin təmin edilməsi Laçın dəhlizi boyunca ərzaq məhsulları və müxtəlif malların daşınması vəzifələrini davam etdirirlər. Məlumatda bildirilib ki, ötən ilin 12 noyabrdan bəri Rusiyanın Qarabağdakı sülh məramlı kontingentinin hərbi polis bölməsi Laçın dəhlizində hər gün keşik çəkib. Hərbi polis bölməsinin zabiti polkovnik leytinant İvan Kuzminin verdiyi məlumata görə Rusiya sülh məramlı kontingenti müqavilələri uyğun olaraq nəzarəti yalnız Laçın dəhlizində deyil, 5 kilometrə qədər enli yaxınlaşmalarda da həyata keçirir. Onun sözlərinə görə dəhlizdə hava şəraitinə baxmayaraq hər gün keşik çəkilir. İvan Kuzmin deyib ki, ən çətin dövr dəhlizdə sıx dumanın olduğu və yolun buzlaşdığı dekabr-yanvar ayları idi. Rusiya sülh məramlı kontingentinin hərbi polisi tərəfindən nəzarət edilən patrul yollarının gündəlik uzunluğu təxminən 50 kilometrə bərabərdir. Rusiya sülh məramlı kontingentinin hərbi polis bölməsi dəhlizdə keşik çəkməklə yanaşı müntəzəm olaraq humanitar aksiyalar zamanı təhlükəsizliyin təmin edilməsində iştirak edir, səvvarları sərhəd xəttinin yaxınlığında yerləşən kilsələrə gedərkən müşahidə edir.